Xüsusi karantin rejiminin yumşaldılması ilə bağlı artan sərnişin tələbatının qarşılanması məqsədilə mövcud 7 sayda ekspres xətlərdən əlavə təşkil olunan daha 5 sayda əlavə M1A, M2A və M8 ekspres xətləri sabahdan etibarən fəaliyyətə başlayır. Səhər saat 7-nin yarısından axşam saat 9-a qədər fəaliyyətdə olacaq ekspres xətlər üzrə Bakubas MMC-nin istismarında olan 12 metrlik müasir və komfortlu avtobuslar sərnişinlərin xidmətində olacaq. Tələbata uyğun olaraq xətlərə 18 metrlik avtobuslar da cəlb oluna bilər. Bir neçə gündür ki, test rejimində fəaliyyət göstərən M1A və M2A ekspres xətti üzrə avtobuslar mövcud M1 və M2 xəttinə dəstək xarakteri daşıyır. Əsas diqqət yetirilməli məqam M8 xətti ilə bağlıdır. Çünki M8 xəttinin istifadəyə verilməsi ilə Maşdağa, Zabrat, Sabunçu və bu istiqamətdə digər yaşayış sahələrinin birbaşa şəhər mərkəzi ilə ictimai nəqliyyat vasitəsi ilə əlaqələndirilməsi təmin olunacaq. Bu isə gündəlik ilkin hesablamalara görə təxminən 13.000-15.000 insanın birbaşa ictimai nəqliyyatdan istifadə etməklə şəhər mərkəzinə gediş-gəlişinin rahat olması deməkdir. Bu xətt üzrə bir istiqamətdə ümumilikdə 9 dayanacaq müəyyənləşdirilmişdir. Bu dayanacaqlar əsas cəlb etmə məntəqələri olaraq müəyyənləşdirilmişdir, yəni daha çox sərnişin tələbatı olan məntəqələrdir. Qeyd etmək istəyirəm ki, və Maşdağa sakinlərinin diqqətinə çatdırmaq istəyirəm ki, M8 xətti üzrə avtobuslar Maşdağa qəsəbəsinin daxilində təxminən 3-4 dayanacaqda saxlayacaq, daha sonra isə şəhər mərkəzi istiqamətində hərəkət edəcəkdir və digər bir vacib məqam ondan ibarətdir ki, karantin rejimi ilə əlaqədar məhdud zaman çərçivəsində bilirsiniz ki, bu xətlər təşkil olunmuşdur, qısa bir vaxtda təşkil olunmuşdur və bununla əlaqədar olaraq bəzi məntəqələrdə Bakikart ödəmə terminallarının quraşdırılması hələ davam etdirilir, tam yekunlaşmayıb və bunu nəzərə alaraq sərnişinlərdən bu məsələlərdə bir qədər anlayışlı olmalarını xahiş edirik və tövsiyə edirik ki, mütləq qaydada Bakikartın əldə edilməsini, eyni zamanda özəndə olan Bakikartın balansının artırılmasını Bakikart terminalları olan yerlərdə həyata keçirsinlər. M9 və M10 ekspres xətti üzrə avtobuslarda qarşıdakı günlərdə fəaliyyətə başlayacaq. Xatırladım ki, sabahdan ölkə ərazisində həyata keçiriləcək yumşaldılmalarla bağlı avtobus parkında olan marşrutlar maksimum şəkildə xəttə buraxılacaq.